Ümumili lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olunan Mədəniyyətimiz layihəsi çərçivəsində növbəti görüş keçirilib. Bu dəfə layihənin qonağı Natiq Ritm qrupunun rəhbəri Natiq Şirinov olub. Şəhid və qazi ailələrinin, gənclərin iştirak etdiyi tədbirin bədii hissəsində Ritm qrupunun ifasında Atəşgah, Sarı Gəlin və Qarabağ kompozisiyaları, həmçinin müxtəlif ekspromt ritm eksperimentləri tamaşaçılara təqdim edilib. Mədəniyyətimiz layihəsinin əsas məqsədi Heydər Əliyev ili çərçivəsində Ümumili lider Heydər Əliyevin həyat fəaliyyətinin öyrənilməsi, habelə ölkə mədəniyyətinin inkişafı istiqamətində gənclərin iştirakını artırmaqdır.